Xarkov şəhərindən 45 kilometr aralıda yerləşən Vovçanskda Ukrayna qoşunları qarşı tərəfə cavab zərbəsi endirmək üçün əks hücuma keçib. Ukrayna baş qərargahından bildirilib ki, müdafiədə uğur qazanan bölmələr Rusiya qoşunlarını Xarkov vilayətinin şimalında hücum tempini azaltmağa məcbur edib. Buna baxmayaraq Vovçansk şəhərinin şimal hissəsində döyüşlər davam edir deyə baş qərargahdan məlumat verilib. Rusiya ordusu isə bir həftə ərzində Xarkov vilayətində 12 yaşayış məntəqəsini nəzarətə götürdüyünü açıqlayıb.